İndi bu gün biz qarışıq vurma cədvəlini Leyla ilə həll eləyəcəyik. Görək Leyla qarışıq vurma cədvəli yazmışıq Leyla üçün. Görək misalları necə həll eləyəcək qarışıq vurma cədvəli. Buradan başlayırıq Leyla. Başla. Leyla deməli qarışıq vurma cədvəllərini həll elədi. İndi yoxlayaq. 2 vur 4 8 düz. 6 vur 3 18 düz. 8 vur 8 64 düz. 7 vur 4 28 düz. 6 vur 6 36 düz. 5 vur 2 10 düz. Cərgən düz edib. 10 vur 2 20 düz. 8 vur 3 24 düz. 6 vur 7 42 düz. 9 vur 9 81 düz. 3 vur 6 18 düz. 7 vur 8 56 düz, 9 vur 4 36 düz. Aferin Leyla'ya. Leyla'nın bugünkü qiyməti 5 ulduz. İşte geldin. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.